Essien. Ervinho Lozada. Qeydim ki, oyun başa çatırdan sonra bizdən ayrılmayın, çünki Sivrisi Sport'un canlı efrində hər ki, baş beşçinin fikirlər olacaq və baş beşçilərin fikirlərindən əvvəl və Ağabala Ramazanov hesab fərqini azaldır bu oyunda. Bir qədər intriqa gətirir maçın sollarında oyuna. 81-ci dəqiqə. Baxırıq epizodun təkrarına, sol canlıdan cərimə meydançası istiqamətində ötürmə və tamamilə müdafiəçilərin boş bıraxdı Ağabala. Şəriyar Rəhim onun ötürməsi və başla əla qol vurur. Mərkəz müdafiəçiləri haradaydı? Stankovic, Krivatsyuk,